Əziz həmvətənlər, hər birinizi Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl münasibəti ilə ürəkdən təbrik edirəm. Etiraf etmək lazımdır ki, 2020-ci ildə İkinci Qarabağ savaşı günlərində əyani şəkildə yaşayana qədər bir çoxlarımız Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü bayramının mənasını tam da başa düşmürdük. Axı biz çox fərqliyik. Bizifərqləndirən cəhətlər həddindən artıq çoxdur. Necə ola bilər ki, biz həmrəy olaq? Biz savaş günlərində gördük ki, dünya azərbaycanlıları necə həmrəy olur. Bəli, həmin savaş günlərində qadın, kişi demədən, yaşlı, gənc demədən, iqtidar, müxalifət demədən, inanclı, inancsız demədən, müxtəlif xalqlara mənsub olmağımıza baxmayaraq Bütün dünya azərbaycanlıları, hətta Azərbaycan Respublikasında yaşamayanlar, dünyanın hər yerində yaşayanlar bir məmal ətrafında birləşdilər. Vətən torpaqlarının hər qarışının azad edilməsi amalı, vətənin ərazi bütövlüyünün təmin edilməsi amanı. Vətən torpağının hər qarışında bizim milli bayrağımızın ucaldırılması amalı və Azərbaycan dövlətinin adının uca tutulması qələbəmiz amalı bizim hamımızı birləşdirdi və biz o zaman praktik gördük ki, bəli biz öz digər sahələrdəki fərqliklərimizi saxlayaraq vətən millət naminə həmrəy ola bilərik. Bu böyük dəyərdir, bunu qoruyub saxlamalıyıq və mən bunu bundan sonra da Azərbaycanlıların qoruyub saxlamasını arzulayıram və bu bayram münasibətilə sizləri təbrik edirəm. Dünya azərbaycanlılarının həmrəyliyi gününü biz bir az da geniş başa düşməyə çalışmalıyıq. Biz vətənə, millətə yanaşmamızda nəzərə almalıyıq ki, bugünkü yanaşma artıq sadəcə torpaqları canımız bahasına qoruyub saxlamaqla məhdudlaşmalı deyil. O torpaqlar üzerində yaşayan vətəndaşın hüquqları. O vətəndaşa olan sevgimiz, sayğımız, o torpaqların üzərində qurulmuş dövlətə sevgimiz, sayğımız bizim hamımızı yenə də bir araya gətirməli. Ona görə də mən arzulayıram ki, dünyanın hər yerində yaşayan azərbaycanlılar təkcə vətən torpaqlarının azadlığı, dövlət müstəqilliyi naminə yox, həm də bütün azərbaycanlıların ən azı Bu respublikada heç olmasa ləyaqətli şəraitdə hüquq və azadlıqları təmin olunaraq yaşaya bilmələri üçün həmrək olmalıyıq. Biz bütün fərqliliklərimizə rəğmən bir məsələdə də konsensusa gəlməliyik, bir məsələdə də həmrək olmalıyıq. Bizim millətcə elə bir dövlətimiz olmalıdır ki, o vətəndaşını əzməsin, ona xidmət etəsin. Biz Öz ölkəmizdə hüququn aliliyini bərqrar etməliyik. Biz konsensusa gəlməliyik ki, Azərbaycanlılar bir-birini əzməməlidir, bir-birinə işgəncə verməməlidir. Bu ölkədə ölkə daxili qarşıdurmalar olmamalıdır. Biz bütün məsələləri sivil yolla, hüquq yolu ilə, ədalət yolu ilə həll edə bilməyə qadir olmalıyıq. Və biz bu məsələlərdə də həmrək ola bilsək, onda inanıram ki, gələcək bayramlarda biz dövlətimizlə də Yenidən fəxr eləyə biləcəyik. Biz doğrudan da haqq etdiyimiz o dövləti bütövlükdə millətimiz üçün qura biləcəyik. Əziz həvətlər, mən sizin hər birinizi qarşıdan gələn yeni il münasibəti ilə təbrik edirəm. Biz hamımız birlikdə kifayət qədər çətin olan bir ilə yola salırıq. 2021-ci il əvvəlindən sonuna kimi bir çox çətinliklərlə xarakterizə olundu qiymət artımı ilə, bahalaşma ilə başlayıb, bahalaşma ilə sosial çətinliklərlə də başa çatdı. Bu il bir çox çətinlikləri aşmalı olduq. Bu il həm də biz əziz şəhidlərimizin bir ilini andıq. Onların il mərasimləri keçirildi. O acıları yenidən yaşadıq. Eyni zamanda bu il mərasimlərini yaşayan zaman Biz ötən ilki hərbi rəşadətlə əskər və zabitlərimizin igidlikləri ilə yenidən qürur duyduq. O hərbi zəfəri də yenidən yaşadıq. Ona görə də bu gün bu yeni il bayramı ərəfəsi mən ilk növbədə əziz şəhidlərimizin ruhunu hörmətlə anıram. Onlara Allahdan rəhmət diləyirəm. Şəhid analarına, atalarına, ailələrinə səbir arzulayram xalqımızın onlara minnətdarlığını çatdırıram. Əziz qazilərimizi, bizə qələbə qazandırmış veteranlarımızı yeni il münasibəti ilə təbrik edirəm. Bu gün dövlətimizin hüdudlarında hər yerdə əlində silah dövlətimizi, millətimizi qorumağa hazır olan əsgər və zabitlərimizi təbrik edirəm. İnanıram ki, bizim birlikdə səylərimizlə Biz qarşıdan gələn 2022-ci ili daha yaxşı bir ilə çevirə bilərik. Bəli, çətinliklərimiz çoxdur. Çox təəssüf ki, indi görünənlərdən bəllidir ki, 2022-ci ildə də bir sıra məsələlər asan olmayacaq. Təəssüf ki, bahalışma davam edəcək. Sosial çətinliklər davam edəcək. Ərazi bütövlüyümüz üçün, hətta dövlət müstəqilliyimiz üçün təhdidlər davam edəcək. Amma biz ikinci Qarabağ savaşından sonra millətcə özgüvənimizi bərpa etməklə indi daha inamlıyıq. İndi biz inanırıq ki, biz gücümüzü bir yerə toplasaq, səylərimizi birləşdirsək, iradəmizi ortaya qoysaq, hətta ilk baxışdan çətin kimi gözlənilən ili də uğur ilinə çevirə bilərik, müvəffəqiyyət ilinə çevirə bilərik. Biz Azərbaycanlılar istəsək səylərimizi bir araya gətirməklə Azərbaycanı doğrudan da çox irəliyə apara bilərik. Ölkəmizdə haqq etdiyimiz o demokratik, müsbət dəyişiklikləri bərqərar eləyə bilərik. Ölkəmizə ədaləti, azadlığı gətirə bilərik, firavanlığı gətirə bilərik. Mən qarşıdan gələn ilin ölkəmizə məhz bu dəyərləri gətirməsini arzulayıram. Əziz həvətənlər, Hər biriniz ürəkdən təbrik edirəm. Hər birinizə can sağlığı, uğur arzulayıram, xoşbəxtlik arzulayıram. Arzulayıram ki, 2022-ci il hər biriniz üçün düşərlü olsun. Bayramlarınız mübarək olsun. Yeni iliniz mübarək olsun. Sağ olun.